Yanvarın 25-də Reagan Fossil təqaüdçüsü Hikmət Acızadə Vaşinqtonda Milli Demokratiya Fondunun sponsorluğu ilə keçirilən pseudo-demokratiyalarla nə etməli? Azərbaycan nümunəsi başlıqlı forumda məruzə ilə çıxış etdi. 100-dən çox ekspertin, hökumət və QHT nümayəndələrinin qatıldığı tədbirdə Cənab Hacızadə dünyada güclənən demokratiya dalğası, bu dalğanın Azərbaycana təsirləri və Azəri demokratların mübarizəsindən danışdı. Azərbaycanda demokratik düşüncəni təşviq edən FAR mərkəzinin sədri Hikmət Hacızadə nitqinə dünyada demokratiyanın durumu haqda qısa səciyyələndirmə ilə başladı. Onun sözlərinə görə, ötən 10 illiklərdə demokratik dövlətlərin sayının artması göstərir ki, görkəmli politoloq Francis Fukuyamanın dediyi kimi, demokratiya tarixin sonuncu mərhələsidir və əvvəl-axır bütün millətlər demokratik idarəçiliyə qovuşacaqlar. O, demokratiyanın xaricdən gətirilməsini inkar edən arqumenti rədd edərək, tarix boyunca əksər yerlərdə demokratiyanın məhz xarici təsirlər nəticəsində meydana çıxdığını söylədi və buna nümunə olaraq Almaniyanı, Yaponiyanı və Şərqi Avropanı göstərdi. Ərəb baharına toxunan Cənab Hacızadə, avtoritar rejimlərin getdikcə azlıqda qaldığını, demokratik blokun gücləndiyini və özünü idarəçilik prinsipinin geniş yayıldığını bildirdi. Today there are no more powerful anti-democratic camps. Bugün artıq qüdrətli antidemokratik qruplaşmalar yoxdur. Demokratiya bütün dünya boyu yeganə legitim siyasi sistem kimi qəbul olunur. Hökumətin kommunikasiyalar üzərində nəzarəti itib. Avtoritar rejimlərin insanların özəl ruhi sferasına nəzarəti itib. Dünya boyu qəddarlıq azalır. Azərbaycana gəldikdə, natiq bu ölkənin hələ də keçmiş sovet prinsipləri ilə idarə olunduğunu vurguladı. Azərbaycanda çox sayda siyasi və dindar fəal məhbusun olduğunu qeyd edən Cənab Hacızadə, İlham Əliyev hökumətinin hər vəclə beynəlxalq müstəvidə Azərbaycanı normal demokratik ölkə kimi tanıtmağa çalışdığını söylədi. İnsanların siyasi fəaliyyətinə görə ciddi təqiblərə məruz qaldığını, ölkədə yalnız bir müstəqil qəzetin və bir müstəqil informasiya agentliyinin fəaliyyət göstərdiyini deyən politoloq, Azərbaycanda əslində pseudo-demokratiya, yəni yalancı demokratiya mövcud olduğunu dedi. The ruling regime of our pseudo-democracy has two goals. First, to establish an anti-democratic regime to the fullest. Bizim pseudo-demokratiyanı idarə edən rejimin iki məqsədi var. Birincisi, büsbütün ölkədə antidemokratik rejim qurmaq. İkincisi, bu rejimi qərbə demokratik quruluş kimi təqdim etmək. Pseudodemokratiya bu imitasiyaya külli miqdarda pul xərcləyir. Cənab Hacızadə bildirdi ki, hər il Azərbaycanda parlament, seçki komissiyası, ombudsman və başqa qondarma xarakterə daşıyan təsisatların saxlanmasına 43,4 milyon dollar sərf olunur. Halbuki bu təsisatlar heç bir demokratik funksiya yerinə yetirmir və sadəcə hakimiyyətdə oturan şəxslərin mövqeyini əks etdirir. Xarici adımın demokratiyanın inkişafındakı rolünü önə çəkən Cənab Hacızadə, Qərb dövlətlərini Azərbaycandakı ağır şəraitdən mübarizə aparan demokratiya fəallarına dəstək verməyə çağırdı. Xaricdən ayrılan pulların böyük əksəriyyətinin mənasız layihələrə xərcləndiyini vurgulayan natiq, ölkədə real siyasi dəyişikliyi həyata keçirmək istəyən qüvvələrin, müxalifət partiyalarının, gənclər təşkilatlarının, müstəqil mətbuatın gücləndirilməsinin vacibliyini qeyd etdi. O, bu yardımın bəşəri prinsiplərə, yeni bazarların açılmasına və uzun dönəmli təhlükəsizliyin qorunmasına xidmət etdiyini vurguladı. Hikmət Hacızadənin sözlərinə görə, Azərbaycanda avtoritarizmin mövcudluğu özün idarəçilik ənənəsinin zəifliyindən qaynaqlanır. Amma dünya boyu azadlıqların genişlənməsi nə vaxtsa Azərbaycanda da demokratiya küləyinin əsəcəyinə ümid verir. Vaşinqtondan Əsgər Möhsümoğlu, Amerikanın səsi.